Uşaqlarla yaxşı gezmişik. Gezintidən sonra indi bax fikirləşirəm ki, axşam bu gün sonuncu bayram günündə sabahdan iş başlayır. Neynəm mən bunları belə eləyim ki, axşam otursunlar, bir belə bəhbəhlə yesinlər. Fikirləşdim ki, mən bu dəfə bir dənə bax belə ilıq salat eləyəcəm. Mal ətindən, malın belə ətindən, bir də ləzzətli bir dənə ona trüfilli, mayonezli sousla bax belə üstünü belə, yəni ki, necə deyirlər ona, nə edəcəm? Heç özüm bilmirəm nə deyirlər ona. Axır ki, üstünə bir dənə bax o sousdan vuracağam. Nə bilim, parmezan pendir, nə bilim, kaxı, iceberg, bildirçin yumurtası, kiçik çeri pomidorlar. Axır ki də belə neysə belə bir şey eləyirəm ki, həm özümün xoşuma gəlsin, həm də uşaqlar onu belə iştahla yesinlər. Amma əvvəla indi bunun üçün nə etmək lazımdır? Getmək lazımdır, bazarlıq eləməyə. Bəzi şeyləri alıb evə qoymaq lazımdır. Həmən salat üçün mənə lazımdır bir dənə pomidor, çeri, bir dənə var belə kaxı, qırmızı soğan mütləq. Kırmızı soğan var ketdən. Ya buradan da mütləq bildirçin yumurtası. Bir də bax belə pendir, yəni parmezan tipli. Məndə bax bundandır. Parmigiano. Svalyanki. Bu da həmən o salat üçün bizə lazım olan ingrediyentlər. Bu dana əti, bel ətidir. Mən onu bir balaca, bir 3-4 saat soğan suyunun içində saxlamışam. Sonra bax belə uzun-uzun doğramışam. Bildirçin yumurtası, bir upakovka, yəni bir paket. Bax belə bir parmezan tipli pendir, yəni mən hansı əlimin altına düşdü ondan da aldım. Qırmızı soğan, xırda çeri pomidor, bax belə duzlu xiyar. Bir də əsas məsələ, bax bu yeməyin qəhrəmanı, bax bu cürünə gördüyünüz mayonez trüfilim. Trüfil bilməyənlər üçün, yəni yer dombalan. Bu çox bahalı bir şeydir. Yəni mayonez özü yox, həmən o trüfil, yəni ümumiyyətlə yeməklərə xüsusi bir dad verir. İndi keçək məsələyə ki, bu mayonezdən hardan əldə etmək olar. Yəni bu mayonezdən dükanlardan bilmirəm harda var, harda yoxdur. Amma dəqiq siz bunu Umiko, yəni indiki bir market tətbiqi ilə keçid edib, həmən bu mayonezin bax adını yazıb burada. Bu o dəqiqə qabağınıza çıxacaq. Qiyməti də səhv eləmirəmsə 3 manat 50 qəpikdir, yoxsa 3 manat 60 qəpik. Alırsınız, çatdırılması da tam şəkildə pulsuzdur. Bu salatlıq məhsulları bax belə doğrayırsınız. Bax çeriləri bax belə yarımçıq, soğanları yarım halqa. Bax, kaxını da bax bu cür uzun nəməsinə, xiyarları da uzun nəməsinə. Bu məndə limon sokudur. Bu da ki parmezan pendiri. Bu ərəfədə bildirçin yumurtalarını pişiririk. Bax, bildirçin yumurtanın da öz pişirmə qaydası var. Qeynər suyun içinə atırsınız. Özü də əvvəlcədən suyun içinə bir qaşıq duz atın. Qeynər suda 3 dəqiqə yarım. Bax, bu pişməlidir. Ondan uyan olsa, sarısı bozlanacaq. İndi deyirsiniz ki, duz nəyə görə atılır ora? Duz onun üçün atılır ki, əgər birdən yumurtanın üstü çatlasa, içindən ağı yenə də çıxmağının qabağını alır. Özü də pişirməkdən qabaq, əvvəlcən yumurtanı bir otaq temperaturunda bir 15 dəqiqə saxlayın. Bu bildirçin yumurtaları ilə də bir-iki şey demək istəyirəm sizə. Bunları əslində soymaq zülümdür. Yəni belə soymaq olmur. Onun üçün gərək əvvəlcən bunu götürürsünüz. Bax sındırırsınız belə, sındırırsınız. Sındırandan sonra bax belə eləyirsiniz. Bax belə. Ki hələ bir ki əzilsin hər yeri. Ondan sonra rahat çıxartmaq olur qabağını. Başqa cür bunu soymaq zülümdür. Bax, bu cür hər yumurtanı 2 yerə bölüb saxlamalısınız. Bax belə. Beləcək.
Görürsünüz necə ləzzətli çıxıblar. Əti qızardanda bax belə hissə qızardır. Mən ərinmiş yağ istifadə edirəm. Yəni birdən hamısını ətinə atsaq, su salacaq, fərqli başına qızardıracaq. Bu artıq ikinci partiyada qızarır. Tuzunu az vurun çünki şor xiyarı var. O sizi çatdırar, çox duzlu olar. Ət bax belə ideal vəziyyətdə qıpqırmızı qızardı. Bax görün, gördüyünüz kimi. Köynələr. Sonda da bax bu cürdə bax belə ləzzətli bir dənə bax belə gözəllik yağındır. Bir ailəlik. Yəni bu mənim porsumdur. Dayı bağışlayın da restoran kimi dayı bunu düz qoş eləməmişəm, bezəməmişəm. İndi bacardığım budur. Amma inandırım sizi çox dadlı olacaq bu ya. Bax əsas da buna o dadı verən, təravəti verən, o həmən sözü gedən mayonezdir ya, yer dombalanlı. İnandırım sizi onun iyi birbaşı adamın burnuna girir buradan. Bir dənə iyi gəlir ki, gəl görəsiniz. Bax indi uşaqlar məsələn soğan yemir, onlar üçün biraz başqa cür eləmişəm. Bax gördüyünüz kimi. Bunlarınki soğansızdır. Mənki amma soğanlandı. İndi də necə deyərlər, bizlərə nuş olsun. Yenə də təkrarlayıram, həmən bu mayonezi siz bir market tətbiqindən evə çatdırılma ilə ala bilərsiniz. Yəni məsləhətli maldır, qiyməti də ki 3 manat 50 köpük deyəsən, ya 3.60. Dükanlarda axtarmayın, heç yoxdur mal. Bax belə.